Gəldim ki, doyunca baxasan. Nədirsə biz səninlə dil tapa bilmirik də, axsaqqal. Axsaqqal da deyirəm. Niyə özünü axsaqqal kimi apara bilmirsən? Bu nə danışıqdır? Bu nə ədadır? İcazəsiz içəri soxulursan, sonra öz başını keçib oturursan, indi də mənə ağıl verirsən. Ağlı olmayana ağıl vermək adətdən. Ağlı özünü idarə edən kişi heç qadına deyər ki, keç gecə növbəsində işlən. Təhqir eləmə, təhqirə qalsa... Şeşələmə. Gəlmişəm səni başa salın. Qanmaz özünsən. Sənin kimilərinə mən dərs keçərəm. 5 sən ağırlıqda kitab oxumuşam mən. Kitabxananı saxlı özünsən. Ağzımda sənə söz deyirəm. Kişi olan şəxs, heç qadına deyər, keç gecə növbəsində işlə. Gecə növbəsi yaxşıdırsa elə, keç özün işlə də. Maşallah, yaşın da ona imkan verir. İndi sənin yuxun qaçan vaxtıdır. Nəsə belə tərs-tərs baxırsan? Nədir? Söhbəti abzasdan başlayaq, yoxsa nöqtə qoyaq? Yaxşı. Mən yazaram ərzəni. Ay, sağ ol. Mən də deyərəm, axsaqqal müdrik adamdır.